Üçüncü, və ən tətrükəl mira və inkonda muhiqqa. Üçüncü təvazuun nişanəsi bu deyil. Ki, əgər biri ilə sözün oldu. Olu idə, gözəm, adam danışa bir məsələdə sözləri düz gəlmək. O da yox belədir, o da yox belədir. Mücadiliyə keçəklər, keçəklər bir-biri ilə mübahisə eləmək. Ərəbda buna deyər mira. Da haçan mira olar bu mücadilə? O zaman ki, da söz itib, indi adam istəyir tərəf deyil, mən deyən, öz dediyimi gərək ispat edəyəm, bu deyirəm. Yəni, özü də mətrədir. Adam, mən bu sözü demişəm, onları məcək, indi mümkün də başa düşək ki, o düzdür, ya. Vələ üçün da sözü deyib, istəmi özün qoysun yerə. Bu həddə yetişəndə söhbət, buna deyərlər mira. Rivayətlərimizdə çox nəh yolubdur. Deyib, əgər sözün biri ilə miraya yetişdi, gördün, yavaş yerdə özü istəyirsən, subut eləyəsən, nə sözü? Yetişdi bu həddə boşda. Onu da danışma. Rıza Həzrət buyuruyor ki, üçüncü təvazu nişanəsi budur. Ən tətrükəl mira və inkondə muhiqqən. Bir dəfə bu deyə adam mira eləy, başa düşü həqq onunla deyə, amunta görək, xub, istəmək özün qoysun yerə, xub, orada deyələ də olsun da, sol şey üçün bilək ki, day, həqq onunla deyir. Bu da yaxşıdır. Bu da təvazu haradadır, oradadır ki, biləksən həqq səndən deyir. Bu da tərəf keçir mira, sən o miranı boşdaysan, vəl o həqq səndən deyir. Burada təvazu ruhiyyəsi səndə törənir. Niyə? Çün istəməksən nəfsün, gəlsün, qarışsın həqqinə. Sən sözü deyibsən, indi o qəbul eləməyibdir. Subutu da deyibsən, danıbdir. İndi də ondan sonra mücadiliyə keçmək da faydası yoxdur ki, çün biri istədi bir şeyi qəbul eləməyə, nə qədər deyəsən qəbul eləməyəcək ki. Allah rəhmət dəsin, bir ustadımız var idi, bir zaman bir söz söhbət oldu deyilə, tələbələrin içində oturmuşduq. Söhbət bundan keçdi ki, ara çibin, ya bal çibini, bunlar sancanda nə cür sancaylar? Hamı dedi, xo, bunun quyruğundadır da, onun sacması. Tələbələrin bir dedi, yox, bu ağzından, dilindən sancay. Dedilər, baba, özürdür, bu. Nə hədə, söhbət keçdi. Bir nəfər tələbələrdən getdi, tutdu o çibinin birin, o arı çibindən, gətirdi, qoydu, dedi, arasından, dedi, ağzından. Dedi, onda bəs mən, quyruğun qoyam. Quyruğun qoydu, qısın qolun üstünə vırdı, şişdi. Dedi, aradan sancı, dedi, o ağzından sancı. Buna deyərlər mira, yəni də istəmək də qəbul eləyə. İndi sən ona hər day sözü desən, hər bir sözü sözü yetirəsən, cinə deyil, öz sözünü deyəcək və heç faydası yoxdur. O da rivayətdə var, deyil. Miranı boş deyil, hiss elədiyində yavaş-yavaş nəfsaniyyətə keçir söz. İstəmiyor ki, sözü başa düşürək, istəyir ki, özümüzü zubut edirək, burada boşda. O şeytan tələsidir. Çoxlu ədavətlər, çoxlu çinələr belənci şəraitdən törənir. Niyə? Çünki bu istəyir öz dediyi olsun, o istəyir öz dediyi olsun, görəksən, ürəklər kədir olur, ürəklər bulanır. Sabahlar görəksən, başqa yerdə, başqa cür. Nəticəsin adam görə, xoş bir şey deyir. Gördün ki, çeymirə də nə olsun, ola mənim nəzərim bir cürdür, ola sən qəbul eləməyirsən. İnşallah ki, Allah özü razı olsun və boşda idamə vermə sözü və. Pəs Həzrət buyurdu, şiələrimizin bizim xüsusiyyətlərindən biri təvazudur. Hala təvazu nədir? Başqa hədisdə Həzrət onu məna eləyir. Ki, təvazun nişanəsi bu üçdə nədir? Məclisə çatdın, hər yerdə yer var o deyil. Axtarmıyasan, gedib bizim cəmaati əyəxləyib, gedib mən başda oturasan, ibnə çənə vər vurasan o ambiyana ki, çəkilsin qıraqa, mən oturum. O işi görmür. İkincisi budur ki, hər kəs gördün, səlam ver, güdümə sənə səlam versinlər. Özün tez səlam ver. Və tətrükəl mira, üçüncü də miranı boşda. Vəl o həq sənləndi, yetişdi miraə, mücadilə və nəfsaniyyətə qarışdı, onu boşda. İdamə verir.